Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Yeni Biləcəri Lokomotiv Deposunun açılışında iştirak edib. Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov Prezident İlham Əliyevə Yeni Biləcəri Lokomotiv Deposunda yaradılan şərait barədə məlumat verib. Bildirilib ki, yeni depoda lokomotivlərin texniki baxışı və təmir işləri aparılacaq. MDB məkanında ilk dəfə Azərbaycanda yaradılan bu cür deponun istifadəyə verilməsi 4-cü sənaye inqilabına keçidlə bağlı atılan addımlardan biridir. Depoda xarici ölkələrdə təlim keçmiş 150-yə yaxın yüksək ixtisaslı işçi çalışacaq. Dövlət başçısı yeni deponun açılışını edib. Qeyd edək ki, dəmir yolu infrastrukturunun müasirləşdirilməsi baxımından yeni Biləcəri lokomotiv deposu da mühüm rol oynayacaq.